kime verilsin? Gül xanıma, müşfiqə, qəribulluya yoxsa məhəbbət? Ay sağ ol. Adını da çəksin. Bayrama da. Mən indi taksiyə gələndə Türkiyədən mənə zəng vurdular. Yaxınlarımdan biri dedi ki, çox təşəkkür edirik. Deyir ki, ev Gül xanıma düşməlidir. Gül xanım hər kəs sənə deyir. Bayram da bilir. Amma deyir ki, ev sənə düşməlidir. Uşaqlarımı da al, uşaqlarımı atma. Bir dənə sənin günahın deyirlər, odur ki, uşaqlarından ayrılmışsan. Sənin başqa bir günahın yoxdur. Hər kəs onu deyir. Xahiş edirəm, abala. Ən böyük günah da odur, ana. Ən böyük günah var, evladını atma. Evladını atmayıb. Sən bəstidən, sən Allah bəstidən. Siz kimsiniz? Sənə verəm, görək Allaha bəstidən. Sən pastanədə mənim bütümə gəlsən. Pastanədə mənim bütümə... Sən kimi bir belə mütüblər heyəti var. Hələ birisi, mən nə danışdığımı yaxşı bilirəm. Siz danışdığınızı bilmirsiniz. Lütfən bunu keçirmə. Ağzınızdan çıxartdığınızı bilmirsiniz. Onsuz ev uşaqlar. Biz danışınıza fikir verin. Bu evə gələ bu da bıçaqlama gedəcək burada. Qayda müsəhbəti bağlayıb burada. Burada da dinqə çıxmağa gəlməmişəm. Bu ev mənim uşaqlarıma düşəcək. Belə yaxşı dinlə danışırsınız ha? O ev mənimdir. Mənim qızımla mənimkidir. Bəli. Rast ki, belə oldu o uşaq. Ay qardaş, mənə gəlib, o ev mənə gəlib. O uşaq niyə köylədə var? Ağlan olsun, barış ki. Sənə sahib çıx, gələk yedəm aldı. Hələ sahib çıxmışam, bəli, yoxsa ala bilmirəm. Səni kimi mən müf qazanıb yeməmişəm. Evi sizə göndərməyib. Səni kimi müf qazanıb yeməmişəm. Evi onun ailəsinə göndəriblər. Ev nə bilirsən ki, onun ailəsinə gəlir? Onun ailəsinin içindəsən, sən bilirsən, o qalıqdan içindəsən. Xoş gələk, kimin O açarı göndərən dedi, Elmir bəyi aldışlayıram. Bəli, ev qızımla mənimdir. Gir, saxta sənədləri düzəl, doğuşan, saxta sənədim lazım yoxdur, narahat olma. Var, var. Orada var. Saxta sənədlə uşaq. Mənlə bir yerdə yaşayıbsan, sən biləsən. Özünüz açıqladınız, həyat yoldaşınız dedi. O, həyat yoldaşımı, mən müzakirə eləməyə gəlməmişəm. Mən qızımı sığınacağa müzakirəyə gəlmişəm. Görürsən, kurban olduğum mağa getirdi evi. Sığınacağa göndərirsən. Mən təmiz turlamıram. Amma bu qoymadı sığınacağa getsin. Görsən, mənki təkdir. Mən qalacaq yerim yoxdur. Sahib çıx da. Genişləyib tutqan. 13 il sahib çıxıb da. Gücü yoxdur. Bir dəqiqədir yəni. Mən ikinci qrup əhli eləm. Ay müsəlman. Kiraya qalır, evsizdir. Onlar gəlsinlər bura ki, mən bu qədər baxmışam uşağıma, indi mənə ev verin, belə şey olur. Mənim iş qüvvəm yoxdur, mən ikinci qrup əhli eləm. Get dövlətdən üstə, dövlətdən. Bura dövlət səviyyəsindədir, mən Xoşqədəm xanımı sığınıb gəlmişəm bura. Sən Xoşqədəm xanımda vermiş onda. Baba, əsəbimiz getdi ya bizim. Baba, bunlar da bizim üstümüzə gəlir, ey indi. Mən sizin üstünüzə gəlmirəm, heç siz mənim üstümə gəlirsiniz. Yox, heç siz əgə Gül xanım nəsə demək istəyir. Düz deyirəm, bəlkə səs deyirəm. Əyəqə düşmən baxar, nətər bax, nətər deyirəm. Siz də belə, neyiniyim, baxmayın. Nətər baxmayayım, nədir? Siz də mənimkinə baxa bilərsiniz. Mən qarət eləyərəm, kimisə əyəqinə baxaram. Ev nə sənə gəlib, nə mənə, Allah görəcək, yox, hədə ki, kimi veriləcək. Ay, sağ ol.